İsrailin şimalında hərbi baza hava zərbəsinə məruz qalıb. Dron hücumu nəticəsində 4 əsgər həlak olub, 60-dan çox adam yaralanıb. Hücuma görə məsuliyyəti Hizbullah hərəkatı üzərinə götürüb. Hərəkatın açıqlamasında deyilir ki, zərbə İsrailin Livanın cənubu və Beyruta zərbələrinə cavab olaraq endirilib. İsrail mətbuatının məlumatına görə Hizbullah Aralıq dənizi istiqamətində 2 pilotsuz uçuş aparatı buraxıb. Dronlardan biri Hayfa yaxınlığında vurulub, digəri isə radarlardan itib. Hizbullah Livanın cənubunda əməliyyatları davam etdirəcəyi təqdirdə İsraili yeni hücumlarla hədələyib.